Анджелина Джоли. На стык в любови. Люди добрые. Məşhur Hollywood ulduzu, 2001-ci ildən Birləşmiş Millətlər Təşkilatının qaçqınların işi üzrə səfiri olan Angelina Jolie bugün Ukraynaya gəlib. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Jolie hazırda qaynar nöqtələrdən daha çox köçkünün gəldiyi Lvov şəhərində olub. Məşhur ulduz əvvəl şəhərin kafelərindən birində görünüb. Daha sonra Lvov dəmir yolu vağzalına gedərək Pokrovskidən gələn təxliyə qatarının sərnişinlərini qarşılayıb və onların problemlərini dinləyib. Qeyd edək ki, məşhur ulduz müharibənin ilk günlərindən Ukraynaya dəstəyini ifadə etmişdi. Я зайшла випити кави львівських курасанах на сифові. Це не вродолі. Ти так красива. Добре.